oluyor? Üzeyir. Sentyabrın 18-də Azərbaycan musiqi mədəniyyətinin korifeyi bəstəkar Üzeyir Hacıbəylinin doğum günüdür. 1995-ci ildə ümumilli lider Heydər Əliyevin fərmanı ilə dahi bəstəkarın anadan olmasının 110 illik yubileyi ərəfəsində 18 sentyabrın milli musiqi günü kimi qeyd olunması qərarı alınıb. Həmin gün sadəcə musiqi sevərlərin yox, həm də xalqımızın bayramıdır. Böyük bəstəkarın ad gününün bayram kimi qeyd edilməsi ənənəsinin əsasını maestro Niyazi qoyub. Görkəmli bəstəkar və dirijor Niyazi Üzeyir bəyin vəfatından sonra hər il bu günü qeyd edərmiş. Üzeyir bəy Əbdülhüseynoğlu Hacıbəyli 1885-ci il sentyabrın 18-də Şuşada anadan olub. O, dünya şöhrətli bəstəkar, görkəmli musiqişünas, alim, publisist, dramaturg, pedagog və ictimai xadim. Müasir Azərbaycan peşəkar musiqi sənətinin və milli operasının banisi, Azərbaycanın əməkdar incəsənət xadimi, Esir xalq artisti, Stalin mükafatı laureatı, Lenin ordeni və Qırmızı Əmək Bayrağı ordeni laureatı, Azərbaycan Elmlər Akademiyasının akademiki, professor, Azərbaycan Bəstəkarlar İttifaqının sədri, Azərbaycan Dövlət Konservatoriyasının rektoru, Azərbaycan Elmlər Akademiyası İncəsənət İnstitutunun direktoru olub. Dahi bəstəkarın yazdığı operalar bu gündə dünyanın əksər ölkələrində nümayiş etdirilir. Ağuzum gəl yanıma, canımı verərəm mən yarıma, qurban edərəm mən canana, malımı pulumu.